Salam değerli tələbələr, hər birinizi xoş gördük. Bu videoda sizinlə yeni qızıl qaydalar haqqında danışacağıq, hansı ki burada göstərəcəyimiz suallar qəbul imtihanında da qarşınıza çıxa bilər. Başlayırıq ilk sualdan, şəkillərlə bağlı bir sual var qarşımızda. Diqqətli olsaq, bu testdə sətirlər üzrə baxacağım. Diqqətlə baxın, əvvəla bir figuru, birinci figur, üçbucaqdır, sonra düzbucaqlıdır, daha sonra tərs üçbucaqdır. Yenə eyni qaydada baxıram. Aşağıda yenə bir dənə düz bucaqlı var, bir dənə düz üç bucaq, bir dənə baş aşağı üç bucaq var. Bu qaydada davam eləsək. Bir dənə düz üç bucaq, bir dənə tərs üç bucaq var. Sual işarəsində olan fiqur mənə görə düz bucaqlı olmalıdır. Variantlarda düz bucaqlı olmayanı çıxartdım. B getdi, Y getdi. Qaldı üç dənəsi. İçərilərinə baxsaq, düz xətt formalısı var, soldan sağa diaqonal var, boşluq var. Yenə bax, diqqətlə baxsaq, diaqonal var, düz xətt var, boşluq var. İndi baxıram, düz xətt olan var, boşluq var. Axtardığımız figur belə bu formada soldan sağa diaqonal olmalıdır. A variantında da bu şərt səhvdir. A da getdi. Qaldı C ilə D. İndi figurlara baxıram. Figurlarımın sol tərəflərində işarələr. Solda plus, dairə və üç bucaq var. Aşağıdakının sağ tərəflərində işarə. Sağda plus, dairə və üç bucaq var. İndi məndə bax, sol tərəfdə dairə var, üç bucaq var. Nə yoxdur? Plus. Hamısında dairə olurdu, üç bucaq olurdu, plus olurdu. Bizim testimizdə dairə ilə üç bucaq var, olmayan plusdur. Burada da bir dənə plus işarəsi olmalıdır. C variantı da buna görə səhvdir. Qaldı D variantı. Diqqətli olmalıyıq ki, testin bütün şərtlərinə əməl eləyə bilək. Keçirəm növbəti bir suala. Biraz böyüdək. Hesab əməlləri ilə bağlı bir sualdır. Deyir, n üstəqəl n bərabərdir 6, m üstəqəl n bərabərdir 6. Bax, buradan başlayacaq. N ilə m-in cəmi nə verdi bizə? 6. Biz bilirik ki, toplananların yerini dəyişəndə cəmi dəyişmir. Yenə m ilə n-in cəmi bizə 6 deyə bir cavab verdi. Burada bir problemimiz yoxdur. Kənarda belə yazıram ki, m üstəqəl n bərabərdir 6. Bura keçək. K üstəqəl l bizə nə göstərir? 2. Əgər K, L cəmi 2 olsaydı, yenə K, L daxı, yenə 2 verməli idi. Burada nə göstərir? 13. Deməli, əslinə qalsa, K, L cəmi 2 deyil. K üstəqəl L 12-dir. Diqqətli olmalı. K ilə L-nın cəmi bunlar bizə 12 verməlidir. Niyə 12 verməlidir? İkisini yazırsınız bir yadda. K ilə L-in cəmi 12-dirsə, yenə 12 olmalıdır. 12, yadda qalan 1 də buranı 13 elədi. Deməli, K üstəqəl L da bərabərdir 12. İndi başlayırıq sualımızı cavablandırmağa. Bizdən bu alt-alta toplama istənilir. Qiymətləri bilmir yaxı, K nədir, L nədir, M nədir, N nədir. Amma biz burada M-in cəmin bilirik. Bu ikisinin cəmi nə eləyir? 6. Bəs bu ikisinin cəmi nə eləyir? LK-nın da cəmi 12-dir. İndi bunları da toplamalıyıq. Alt-alta toplamadır. 12 üstəqəl 6 edir 18. 8 yazıram bir yanda. İndi MN cəmi mənim üçün 6 idi. LK cəmi 12 idi. Yenə toplayacağım. 12 ilə 6-nı toplayacağım. 18. Bir də yaddaydı 19. Deməli cavabımız olacaq. 198. Yəni D variantı. Bu sualda cavab oldu D variantı. İndi bunu bir dənə fərqli formada eləyəcəm. N ilə M-in cəmi 6-dır. Məsələn, yəni qiymət qoyaq. Özümüzdən qiymət qoyuruq. N-ə 1 qoyuram, M-ə 5 qoyuram. 1 üstəqəl 5, 6 verir. M-ə 5, N-ə 1 qoyuram. Yenə gördünüz, 6 verdi. K ilə L-in cəmi 12 verməlidir. Tutalım deyirəm. 1-ə 8 deyirəm, buna 4 deyirəm. Gəlin baxaq, 8 üstəqəl 4 nə verir bizə? 12, 1 yadda. Yenə 8 üstəqəl 4, 12, 1 də yadda 13. Gətirək yerinə qoyaq. K-lara 8, L-lərə 4, N-lərə 1, M-lərə də 5 qoydum. Hesablayaq. 4, 8, 1 və 5 eləyəcək bizim üçün 18. 8 yazdıq bir yadda. Yenə 5, 1, 4 və 8-in cəmi 18, bir də yadda 19. Hər vəziyyətdə görsünüz, cavab olur 198. Yəni qiymət qoyaraq da cavabı doğru tapa bilərik. Keçirik növbəti bir suala. Baxırıq bu suala, biraz bunu kiçirtməyə çalışacağım. Kiçirdə bilmirəm. Aha, indi alındı. Deməli, belə bir cədvəlimiz var və bizdən birinci, ikinci, üçüncüyə əsasən cavablar istənilir. Gəlin, baxaq bu birinciyə.
Birinci, bura 4 yazıb. Yuxarıdakı şəkildə baxın. Yuxarıdakı şəkildə 4 dənə olan nədir? Mən düşünürəm ki, qaraların sayıdır. Bax, 1, 2, 3, 4. 4 dənə qara var deyə düşünürəm, 4 yazıb. Bəs burada 2 dənə nə var? Görürəm, 2 dənə qara da buradadır. Deməli, birinci hissədə sırf qaraların sayı yazılır. Biz K'nı tapmaq üçün bu şəkildəki qaralara baxaq. 1, 2 və 3. K'mız oldu 3. K tapıldı. Keçək ikinci şəkildə. 4 rəqəmi var. Bu yuxarıdakı şəkildə, gəlmə bu yuxarıdakı şəkildə baxaq. Burada 4 dənə nə var? Ağlar 1, 2, 3, 4. Düşünürəm ki, ikincidə də ağları sayır. Gəlin bunu sayaq. 1, 2, 3, 4. Görürsünüz, 4 də buraya yazıb. Deməli, bu ikincilərdə ağları sayır. Və buraya yazıram, birinci qaradır, ikinci ağdır. Ağları sayaq. 1, 2, 3, 4, 5, 6. 50 oldu, 6. İndi qaranı saydı, ağı saydı. Nə qalıb geriyə? Bozlar. Bu dəfə də bozları sayacaq. 1, 2. 2 dənə boz var deyə 2 yazıb. 1, 2. 2 boz var deyə 2 yazıb. İndi 1, 2, 3. 3 dənə boz var deyə M-ə də 3 yazmalıdır. Deməli, birinci də qaraları, ikinci də ağları, üçüncü də bozları sayır. K oldu 3. L oldu 6. M də oldu 3. Yerinə qoyub hesablayaq. 3 üstə gəl, 6 üstə gəl, 3. Yəni 12. Doğru cavabımız. Bu sualda olacaq 12. Yəni C variantı. Bu tip sualda gördük. Fərqli suallardan biri idi ki, figurların sayları yazılırdı. Davam edin. Yenə bir fərqli sual çıxacaq qarşımıza. Bu dəfə də cədvəldir, amma bu rəqəm cədvəlidir, şəkil cədvəli deyil. Görürsünüz, bax, birincidə 4 dənə sətir var. Birinci, ikinci, üçüncü, dördüncü. Sonra 3 dənə sətir oldu. 1, 2, 3. Sonra 2 dənə sətir oldu. 1, 2. Biz artıq görürük ki, sətirlər azala-azala gedir. Nəsə bir məntiq yerdir. Bax, 5, 6, 4. 5, 6, 4. 5, 6, 4 olduğu kimidir. 7, 4, 6. 7, 4, 6 olduğu kimidir. Nə oldu? Yuxarıdakı 2 dənə sətir itdi. Bəs necə itib? Yuxarıdakıları bu formaya salır. Gəlin, indi baxaq. Hər dəfə ən üstdəkin və bu yuxarıdakın aşağıdakının üstünə gəlir. Yəni, 4-ü 1-in üstünə gəlir, bura yazır 5. 3-ü 2-nin üstünə gəlir, bura yazır 5. 9-ü 5-in üstünə gəlir, bura yazır 14. Hər dəfə ən üstdəki sətri silir, bunu silir, əvəzini aşağıdakıyla toplayır, o birilərə dəymir. Görürsünüz, 7, 4, 6 olduğu kimi qaldı. İndi bu yuxarıdakın aşağıdakıyla toplayır. 5 ilə 7-ni topladı 12, 5 ilə 4-ü topladı 9, 14 ilə 6-ını topladı 20. Bunları yazdı. Düzdür. İndi aşağıdakına əl vurmadı. Bax, bu 5, 6 və 4 qaldı. Bu üst hissə silindi. İndi biz növbəti hissəni tapmaq üçün belə bir cədvəl çəkirəm. Bu üst hissəni siləcəm, aşağıdakına toplayıram. 12 ilə 5-i toplayıram, 17. 9 ilə 6-ını toplayıram, 15. 20 ilə də 4-ü toplayıram, 24. 17, 15 və 24. Doğru cavabımız olacaq A variantı. Hər dəfə üstdən bir sətir, bir sətir silib aşağıdakı ilə toplayır. Bu sualda bildik. Keçdik. Baxaq başqa bir mətn sualına. Yarışma nəticələrinə görə birinci, beşinci yerləri A, B, S, D və Y tutdu. Məlumdur ki, A, D qalib deyil. Bax, gəlin yazaq. Birinci yer var, ikinci yer var. 3 var, 4 var və 5 var. A ilə D qalib deyil. B ilə S tək nömrəli yeri tutmayıblar. B ilə S tək yeri tutmayıblar nə deməkdir? Deməli, B ilə S cüt yerdir. Yəni, ikinci və dördüncüdür. Artıq bu şərtdə mən birincini, yəni qalibi tapdım, heç arxasına getmirəm. Baxın, A ilə D qalib deyil. Birinci yer kim olacaq deyə sizə sual verirəm. Deyirəm, bax, birinci kimdir? Şərt mənə deyir, A, D qalib deyil. Birinci yer A deyil, birinci yer D deyil. Ya B-dir, ya S-dir, ya Y-dir. B ilə D tək nömrəli yerləri tutmayıblar. Yəni, tək yeri tutmayıblarsa, B ilə S, biri 2-dir, o biri 4-dür. Hansı 2-dir, hansı 4-dür bilmirəm. B də deyil, S də deyil. Deməli, qalib kim olacaq? Qalib Y olacaq. Gətirdim, bax, birinci yerə yazdım Y. B ilə Y qonşu yeri tutub. B birinci, daha doğrusu, Y birincidirsə, B hansı yeri tutacaq? B ikinci yeri tutacaq. B-ni də yazdım. İndi bax, B ilə S tək nömrəli yeri tutmur. Yəni, cüt yeri tutub. 2 ilə 4-ü. Biz bildik ki, B 2-ni tutub. S haranı tutacaq? S də avtomatik 4-ü tutacaq.
C isə D-dən daha yaxşı nəticə göstərib. C 4-cüdür və D-dən daha yaxşıdır. Deməli, D 5-cidir ki, C ondan daha yaxşıdır. Bir dənə də geriyə kim qaldı? A. Avtomatik A da 3-cü yeri tutmalıdır. İndi C və D-nin tutduqları yeri tapın. 4-cü və 5-ci yerləri tutublar. Bu sualda da doğru cavabımız olacaq. A variantı 4 və 5. İnanıram ki, bu sualda sizin üçün aydındır. Keçdik. Yenə bir şəkil sualı var qarşımızda. Bu formada baxırıq. Birinci və ikinci şəkildən bu sağdakı şəkil alınmalıdır. Bunu qırmızı rənglə göstərim. Bax, bax, bax. Yox, göstərim. Yaxşı çıxmadı. Bir dəqiqə, bu, belə. Bu sağdakı şəkil alınmalıdır. Birinci ilə ikinci də. Necə alıb? Gəlin diqqətlə baxaq. Bax, bax. Bu cavabdakı simvollar buradadır. Buradakı üçüncü, dördüncü və beşincini götürüb cavaba yazıb. Dairə, kvadrat və... Gəlin görə aşağıda da elədim ya. Bu üç dənəni götürüb cavaba yazıb. Üç buzaq, T bir də digəri. Görürsünüz, buradakılar yenə eynisidir. Test üçün bunları sıralasam 1, 2, 3, 4, 5, 6. Cavaba nə yazıb? 3-ü, 4-ü və 5-i. 3, 4, 5-i götürüb cavaba yazıb. İndi biz də nə edəcəyik? Ortadakı bax, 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 bax bunları götürəcəyik. Birinci T-yə oxşar simvol, sonra qara kvadrat, sonra yolka formalı figur. Yəni, doğru cavabımız olacaq Y variantı. Bu şəkil cədvəli sualında şəkillərlə heç biri iş aparmadı, vurmadı, bölmədi, çıxmadı. Sadəcə ortada olanı götürüb cavaba yazdı. Orta hissəni götürüb cavaba yazdıq, qaldı Y variantı. Keçirəm. Tərəzi ilə bağlı bir sual var qarşımızda. 2 ədəd M-in qiyməti istənilir. Tərəzidə əvəz etmə qaydası var. Əvəz etmə nədir? Baxın, bu L bərabərdir 4 dənə M-ya. Əvəz edirəm. Bax, bu L-nın əvəzinə 4 dənə M yazıram. M, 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 M. Bu M-K-nı da yanından yazıram. M-dən K. Və buranı əvəzlədim. Bu hissəni əvəzləyirəm. L-nın yerinə 4 dənə M yazdım. M-K-da olduğu kimi qaldı. İndi bizdən 2 ədəd M istənilir. Bizim ixtisar qaydamız var. Bu M, bu M, bu M. 3 ədəd M-i buradan götürdüm. 3 dənə M-i buradan götürdüm. İxtisar elədim. Soldan da 3 dənə M götürürəm, sağdan da 3 dənə M götürürəm. Burada bir dənə K var. Burada da bir dənə K var. O K-nı da götürdüm. Geriyə nə qaldı? 2 ədəd M. 2 ədəd M bərabərdir 1 ədəd K-ya. İndi bizdən də 2 dənə M istənilir. 2 dənə M oldu, 1 dənə K. Doğru cavabımız olur. A variantı 1 ədəd K. Yəni mənə A variantı. Bu lazım idi, bunu da tapa bildim. Əvəz etmədən istifadə elədik. L 4 dənə M idi, L əvəz elədim, sonra ixtisarlarımı apardım. Və nəhayət, bu video dərsin son sualına baxırıq, bundan da yekunlaşdıracaq. Verilən sözlər arasındakı məntiqi əlaqəyə analoji olan variantı seçin. Paltar, köynək və düymə. Bir əlaqə quraq. Paltarlardan bir dənəsi köynəkdir. Köynəkdə düymə olur. Paltar növü köynək, köynəkdə də düymə olur. Musiqilərdən bir dənəsi not, notun üzərində ifa olur deyə bilmərəm. Musiqinin bir növü not nədir? Alətlərdən biri taxtadır, problem deyil. Amma taxtada rəndə olur deyə bilmərəm. Taxta rəndələnər sadəcə. Bitkilərdən bir növü gövdədir. Bitkinin növü deyil, axı gövdə. Cihazlardan biri saatdır. Hə, düz deyil. Cihazlardan biri saatdır. Saatda nə olur? Əqrəb. Hə, yuxarıdakı əlaqəyə uyğun gələn D variantıdır. Bir daha deyilir, paltarlardan biri köynəkdir. Köynəyin də üzərində düymə olur. Cihazlardan biri saatdır. Saatda da əqrəb olur. Bu sualda da doğru cavabımız oldu D variantı. Davamlı videolarımızdan faydalanmaq üçün kanalımıza abunə ola bilərsiniz. Əlavə olaraq mütəmadi test tapşırıqları işləmək üçün burada Telegram kanalımız var. Eyni qaydada Instagram səhifəmiz var. Daha sonra dərslərimizdən faydalanmaq üçün sonda bir əlaqə nömrəsi də qoymuşum. Sağ olun, növbəti video dərslərdə görüşənədək.